Avropadan hər kəsə salamlar. Dostlar, hal-hazırda New Yorker'dan çıxmışam. 20, 25, 30 avro olan hər şey endirimdədir. Bura Intersportdur. Burada da hər şey düşüb 50%. Bütün Avropada endirimlərdir. Çalışın, yetişin. Yəni çox ucuz qiymətə almaq olar. 50%, 30% endirim. Burada mağazində də belə şeylər var. Ayaqqabının altını yoxlamaq üçün. Belə təpə, daş. Maraqlıdır. Avropada mağazinlərdə bir çox şeylər var ki, hansını ki, mən sizə yavaş-yavaş çəkib göstərəcəm. Çəkim sizin üçün göstərim. Avropada Targovo Centerlər. Haribo'nun özünün burada mağazini var. Jilebo. Amma biz bundan uşaqlara vermirik, çünki bu kimyadır. Buralarda hər gördüyünüz kimi uşaq əyləncələridir, ancaq uşaqlar rahat burada oynasınlar, valideynlər istədiyi paltarları, istədiyi mağazinlərə girib baxa bilsinlər. Tanınmış brendlərin bu ərazidə hamısı var. Avropada belədir ki, şəhərdən bayırda bir ərazi olur, orada bütün mağazinlər, böyük mağazinlər ora yığılışır. Şəhərin içində o qədər də belə brend mağazinlər olmur. Bu da şəhərlərə görə dəyişir. Belə brendlər. Burada belə maraqlı parkovkalar olur, ailə parkovkaları, ailələr üçündür bu. Və buna hamı hörmət eləyir. Burada heç kim saxlamır. Həm yerlimiz bura gəlib, gün randevusu var. Amerikaya getmək istəyir. Yürü, getmə, gedənlər geri dönür. Qomları var orada, çağırırlar. Deməli, dostlar, Almaniyadan davam edirik. Bura Almaniyadır. Bir nəzərinizə bir şey çatdırım ki, bu Ice Building'dən gəlib McDonald'sda, KFC-də, aşağı servisdə işləyən həmvətənlərimizə xəbərdarlıq eləyirəm ki, ola bilsin ki, onların bu il bitdikdən sonra artıq Almaniyada vizalarını artırmayacaqlar. Ona görə də nə qədər şansınız var, ikinci bir Ausbildung edib normal bir profesiya, sənədə sahiblənməyinizi istəyir Almaniya. Amma aşağı McDonald's, KFC, ora Ukraynalıların